İmişlinin Milmuğan klubunda futbol inkişafı üçün yeni yetmələr məşqlərə cəlb edilib. Daha aşağı yaşlı liqalarında oynamış futbolçular yenidən bir yerə toplanılıb. Bir neçə gündür ki, Milmuğan klubu növbəti məşqlərinə başlayıb. Hazırda müxtəlif yaş qrupu üzrə yeni yetmələr təlimlərə cəlb olunub. Milmuğan klubunun məşqçisi bildirir ki, bu il əsas güc 17 yaşlılara verilib. Belə ki, ötən illərdə 14 yaşdan başlayaraq futbolda oynamış uşaqlar yenidən məşqlərə çağırılıb. Hazırda 15-dən yuxarı yeni yetmə futbolçu təlimlərdə iştirak edib. Bundan başqa Saatlı, Sabirabad, Beyləqan və digər qonşu rayonlardan da futbolçuların seçilməsi üçün çağırış göndərilib. Əsas məqsəd yeni yetmələrin daha peşəkar futbolçu olaraq yetişdirilməsidir. Eyni zamanda bu futbolçuların yenidən məşqlərə çağırılmasında məqsəd 17 yaş liqasında oynadıqdan sonra daha yüksək liqaya təcrübəli futbolçuların seçilməsidir. Hazırda məşqlər davam etdirilir. Həftə ərzində 4 dəfə futbolçular stadionda toplaşır. Müxtəlif növ hərəkətlərin yerinə yetirilməsi, qaçış, texniki və fiziki hazırlıqlar keçirilir. Avqustun 1-dən məşqlərə başlamışıq. Yəni ki, ciddi məşq edirik. Hədəfimiz yəni komandanı yaxşı vəziyyətə gətirməkdir. Bu uşaqların əksəriyyəti məndə olub, yəni 14 yaşlılar. İndi baxıram, onları da cəlb eləmişəm hamısını. Bizdə bu il bütün üstünlük 17 yaşlılara veriləcək. Çalışırıq ki, yəni bunları inkişaf elətdirir. Gələn ilə inşallah yaxşı uşaqları, bu uşaqların əksəriyyəti birinci divizyonda çıxış eləyəcək. Əsasən imişli uşaqları təşkil eləyəcək, yəni üstünlüyü onlara verəcək. Rolla Abuzarov, Aydın Yavərzadə, Dünya TV.